Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Ukrayna'ya hərbi müdaxilə etdikdən sonra yeni reallıqlarla üzləşdiyindən özünün pay sahibi olduğu logistikanı tənzimləməməlidir. Bunun izlərini Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Bakıya, ardınca isə Hindistana səfərində tapmaq olar. Rusiya Hindistan və İranla həm təsisçi statusunda Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin axarını müəyyən edən əsas oyuncudur. Ukraynadakı müharibə ilə qlobal tədarük zəncirlərinin risk altına düşməsi, Rusiyanın ağır iqtisadi çətinliklərlə üzləşməsi, Moskvanın multimodal Şimal-Cənub Nəqliyyat Dəhlizinin istiqamətlərini şaxələndirmək ehtiyacı ilə üz-üzə qoyur. Dəhlizin yaradılmasında məqsəd Hindistandan Rusiyaya, eləcə də Şimali və Qərbi Avropaya gedən yüklərin çatdırılma müddətini azaltmaqdır. Hazırki marşrut üzrə çatdırılma vaxtı 6 həftədən artıqdır. Şimal-Cənub vasitəsilə 3 həftə olması gözlənilir. Bu dəhliz İran ilə Hind okeanını və Fars körfəzini Xəzər dənizinə daha sonra Sankt-Peterburg və Şimali Avropaya birləşdirir. Dəhliz Şimali və Qərbi Avropa Rusiya Federasiyası daha sonra 3 istiqamətdə nəzərdə tutulur. Həmin 3 istiqamət bunlardır. Qafqaz-Fars körfəzi cəbhəsi bu dəhlizin qərb cinahını təşkil edir. Mərkəzi Asiya-Fars körfəzi istiqaməti bu beynəlxalq nəqliyyat marşrutunun şərq cəbhəsinin əhadə edir. Xəzər dənizi İran-Fars körfəzi bu dəhlizin orta zolağını təşkil edir. Azərbaycan üçün Şimali-Cənubu marşrutu Zəngəzur dəhlizi layihəsi forumunda xüsusi əhmiyyətə malikdir. Bakı-Zəngəzur koridoru proyektində Şərq-Qərb nəqliyyat dəhlizi ilə yanaşı Şimal-Cənub oxuna da inteqrasiya etməyi planlaşdırır. Bir əldə iki dəhlizi saxlamaq Azərbaycanın strateji önəmini dəfələrlə artıracaq. Bundan isə ən çox narahat olan İran-Hindistan tandemidir.